Selam şagirdler, bugün sizinle 6. sınıf birinci bölümünü tapşırıqlara. Birinci tapşırıq boşluqları doldurun. Hər hansı ərazinin bitki örtüyü adlanırdı flora? Hər hansı əraziyə yaşayan heyvanların cəmi adlanırdı fauna? Nəsli kəsilməkdə olan canlıların adı daxil edilən hara daxil edilmişdir? Qırmızı kitaba. Kitaba Azərbaycan ərazisində yaşayan bitki sayı. Bitki 140. Heyvan isə 108. Heyvana daxil edilmişdir. İkinci tapşırıq uyğunlaşdırandır. Cəmdən kənardan özümüz üçün 1 və 2-ni qeyd edək. Dana. Dana məməli heyvandır. Aiddir. Faunaya. İki göyərçin quşdur, göyərçinə aiddir faunaya. Üç yasəmən bitkidir, yasəmən aiddir floraya. Çinar ağacı, o da bitkidir, o da aiddir floraya. Ve nihayet köstəbək heyvandır, o da aiddir faunaya. Üçüncü tapşırıq. Nesli kesilmekte olan canlılar harada korunup saklanılmır? Burada bu size dikkat etmek lazım şagirdler. Saklanılır da harada? Milli parklarda, qoruqlarda ve yasaklıklarda. Seçenek burada da saklanılır. Botanika bağında saklanılmır. Zooparkta saklanılmır. Ve meşede saklanılmır. Yani ki, şagirdler, zooparkta heyvanlar saxlanılır. Sadece bizim yani yerli faunaya ait olmayan heyvanlar daha üstünlük təşkil edir ki, biz həmin heyvanlarla gedib orada tanış olaq. Məsələn, başdakı zooparkta saxlanılır şir, dəvə və s. ki, onlar Azərbaycan təbiətində yoxdur. Növbəti tapşırıq, meşə isə təbiətin bir sahəsidir, orada saxlanılır. Növbəti tapşırıq, Azərbaycan ərazisində nəsli kəsilməkdə olan bitki sayı heyvan sayından neçə ədəd çoxdur? Cəm 140 bitki düşmüşdür qırmızı kitaba. 108 isə heyvan düşmüşdür. Nə qədər çoxdur deyəndə isə fərqimiz alınır 32. Növbəti tapşırıq. Əgər Xəzər su itinin nəsli kəsilsə, Xəzər dənizində neçə dəniz məməlisi yaşayır? Xəzər dənizində yadımızda cəmi bir dəniz məməlisi yaşayır. Çünki bu da Xəzər su itidir. Ona nəsli kəsilərsə, Xəzər dənizində məməli heyvan qalmaz. Yəni cavab sıfır. Cavablarımız bu kadar şagirdler. Növbət tapşırıqların izahatından tanış olmaq için kanalıma abunə olmağı unutmayın. Uğurlar.